Daxili İşlər Nazirliyində video konferans formatında mülk ədəleyhinə cinayetler, narkotikların qanunsuz dövriyəsinə qarşı mübarizə, cinayet işlerinin istintaqı və təhqiqat sahəsində fəaliyyəti nəticələrinə və qarşıda duran vəzifələrə sürülmüş kollegiya iclası keçirilib. İclası giriş sözüyle açan Nazir, General Polkovnik Vilayət Eyvazov, kriminogen duruma təsiri, insan hüquqi ve azadlıqlarının etibarlı müdafiəsi baxımından bu istiqamətlərdə ətraflı müzakirələrin aparılmasının və qarşıda duran vəzifələrin müəyyən edilməsinin zəruriliyini bildirib. Məruzə ətrafı çıxışlarda adiyyat ərazi orqanlarının rəisləri, görülmüş işlər və mövcud olan çatışmazlıqların aradan qaldırılması üzrə həyata keçirilən tədbirlər barədə məlumat veriblər. Kollegiya iclasına yekun vuran General Polkovnik Vilayət Eyvazov, cari ilin birinci rübündə asayişin və ictimai təhlükəsizliyin təmini ilə bağlı qarşıya qoyulmuş vəzifələrin bütövlükdə layiqincə yerinə yetirildiyini, cinayətkarlığa qarşı mübarizədə insan hüquq və azadlıqlarının qorunması sayəsində əldə olunmuş müsbət nəticələrin hesabat dövründə də qorunub saxlanıldığını və inkişaf etdirdiyini diqqətə çatdırıb. Eyni zamanda vətəndaş məmnunluğunun təmin edilməsinin Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin qarşıya qoyduğu əsas vəzifələrdən olduğunu xatırladı. Nazir bütün müraciətlərə həssaslıqla yanaşılmasının, cinayətlər nəticəsində vurulmuş maddi ziyanın ödətdirilməsinin, hər bir şəxsin hüquq və azadlığının, bütövlükdə polisin səlahiyyətinə aid vəzifələrin peşəkarlıqla yerinə yetirilməsinin vacibliyini nəzərə çatdırıb. Vilayət Eyvazov əmin olduğunu bildirib ki, daxili işlər orqanlarının şəxsiyyəti bundan sonra da qanunvericiliklə müəyyən edilmiş funksiyaları layiqincə həyata keçirəcək.